Axı bir şey soruşum səndən. Bax, bu elə tam deyirsən də. İndi mənə bir şey çatmır. Mən şeyə sayağı namaz qoyam, əli açıq filan. Bu daşdan istəmək, zar belə Allah şahidisi heç vaxt eləməmişəm, heç ürəyimdən də keçməyəm. Amma mənim bir dənə şey, bu cavan uşaqlar var, gəlirlər ibadətə, namaza başlayırlar. Bütün belə çəkinirlər, dünyada. Problem deyil. Problem gəndə nəyə lazım? Yaxşı, mənim uşaqlar. Çəkinirlər, üzr istəyən, nə bilim, azqır eləmirlər, içki içmirlər, şəhvətdən çəkinirlər. Yəqin ki, bunlar ahirətə inanırlar bu dünyələrlə. Sorgusalar. Çünki sənin danışdığından mən belə başa düşdüm ki, bəs şirk filan, bəs məkandır. Bu Quranın da tərcüməsi var ortada. Bu hansı məntiqəsidir? Ona da inanır, bunu da eləyir. Sən tamamlar. Bir öyle onu bilmək istəyirəm ki, bu məsələn, tabiyyəm o məntiqəsidir. İndi bir də məsələ. Onun maraqı nədir? Bu mən bir dənə şeyi başa düşdüm. Orada belə çıxır ki, bu ya idarə olunan bir şeydir. Kimsə bu müsəlmanları idarə edir. Parçalayır, bölür. Burada parçalanmaq deyil, qardaşım. Yox, axı necə, mən tutaq ki, cavan yaşından bütün hər şeydən, belə deyilir, hər şeyi çalışıram, tərk edir. Yəni ki, o dünyamı qazanır. Ədəbi səhabətə qoğuşmaq istəyir. Bu yandan da, sənin danışığından da görürəm ki, bəs bu, mən özümdən demirəm. İndi mən sən bir dənə şey deyim, mən danışdığım bu məsələdə var ya, yoxdur. Yəni, sən də eləmirsən heç. Var. Amma məsələdə var. Var. Bəs ona qədər mən deyirəm ki, mən şəxsdən danışmıram. Bu məsələdə var. Ya, elə onu mən deyəm ki, bu problem haradan qaymaqlanır, o necə yaranır, o insan necə olur ki, eyni vaxtda onu da istəyir. Bunu cavab Peyğəmbər sallallahu aleyhi ve sellem deyib. Peyğəmbər sallallahu aleyhi ve sellem oturmuşdu sahabələrə, bu hədis məşhur hədisdir, bütün hədis kitablarında var. Təxmini bəlkə də 70-dən çox sahabə bu hədisi rəvayət edib. Yəni, buna deyirlər mütəvatir hədis. Oturmuşdu və ortadan belə bir xətt çəkir. Sonra, yəni taxtana yeri çizir. Və sonra o xəttin qıraqlarından belə xəttləri çəkir. Və sonra deyir ki, Qurandakı bu ayəni oxuyur ki, bu mənim dost doğru yolumdur, bu yoldan tutunun və yollara ayrılmayın. Bu Quranda aylar çoxdur. Məsələn, Allah subhanahu taala buyurur ki, insanları zülmətlərdən nura çıxarmaq üçün. Minə zülməti ilə nur. Allah kitabı ona görə göndərdi dini. Fikir ver, demədi ki, insanları zülmətdən nura, yəni zülmət tək, nur tək yox, və ya zülmətdən nurlara. Zülməti cəmdə dedi, zülmətlərdən nura. Bu dəlildir ki, batıl daima çoxdur, haqq bir. Ayənə və hədisdə Allah Rasul deyir, bizdən əvvəlkilər, yahudilər 71 firqəyə bölündülər, biri istisna, hamısı cəhənnəmdədir. Xristiyanlar 72 firqə, biri istisna, hamısı cəhənnəmdədir. Və hədis əhli deyir ki, Allah Rasulun, bəzilə deyir ki, Allah Rasulun burada qəsdi o rəqəm deyil. Yəni, qəsd budur ki, yəni, əvvəlkilər nə qədər olub ki, bizimkilər onlar çox olacaq. Və mənim ümmətim 73 firqəyə, biri istisna, hamısı oddadır. Və sonra soruşanda ki, o istisna, yəni firqatun naciyə, qurtulan firqə və ya taifətul mənsura, uğur qazanan firqə kimdir? Allah Rasul dedi ki, mənim və bugün əshabımın olduğu yol üzərində olanlar və hədisdə dedi ki, hədisin davamında, o yollar ki var, hər bir yol cəhənnəmə apar və hər bir yolun başında o yolu, o yolun yolcusuna bəzədən şeytan oturur. Həqiqətən də bugün hər yolun yolcusu o yolu üçün bəzənib. Bəla nədir? Bəla Quran və sünnədən uzaq düşmək. Təbii ki, biz bugün səbəbi bugündə axtarmarıq. Çünki şey məsələ bugün yaramır. Biz səbəbi axtarmalıyıq qədimdən. Dönməliyik geriyə. Və mən niyə qorə dedim burada? Məsələn, bizim cəmiyyətdə belədir ki, şiə və sünni. İranda belədir ki, şiə və sünni. Biraz İraqda, Suriyada şiə və sünni. Amma belə əhlüsünə bunu qəbulləmir şiə və sünni. Əhlüsünə də belədir. Və başqa ölkələrdə, bu dörd ölkədən, İran, İraq, Azərbaycandan çıxıb, qalan ölkələrdə belə deyil. Qalan ölkələrdə belədir ki, əhl-i sünnə və əhl-i bidət. Bidət əhli. O bidət əhlinin içərisində zeydilər, ismaillər, şiələr, xavarislər, murciələr, sufilər, min dənədir. Yəni, şiə heç vaxt əhl-i sünnə müqabilində çəkilməyib. Ümumən, əhl-i bidət və əhl-i sünnə olub. Və ən gözəl dəlil nədir? Əqli dəlil. Allah subhanahu taala ki, deyir, zülmətlərdən nura çıxarmaq üçün. Bu, bir dənə fikir verir.
Xavariclər. Deməli zülmətlər cəmdə tək nurun haqqın qabağındadır. Mübarizədə. Sual verəcəm. Fəqət düşünün məntiqlə mənə cavab verin. Xavariclərin şiələrlə işi var yoxsa əhlüsünnə ilə? Sufilərin və belə deyək, şiələrin sufilərlə işi var yoxsa əhlüsünnə ilə? Sufilərin, əxi, bir dənə bidət əhli göstər mənə ki, bir-biri ilə işi olsun. Şiələr deyək ki, sufilər, türklər bizim qardaşımızdır, sünni qardaşlarımızdır. Amma sələflər yox, düşmənimizdir. Əxi, bugün dünyada olan bütün firqələr əhlüsünnəyə qarşıdır. Bu dəlildir ki, minə zülmət ilə nur. Bütün zülmətlər nurun qabağındadır. Bu, ən gözəl dəlildir ağlı olan adam üçün. Vallahi, ən gözəl dəlildir, qardaş bu. Bir də özün düşün bunu. Hamısı, niyə qara hamısı əhlüsünnəyə mübarizə aparır? Tarix boyunca. Heç biri bir-birindən mübarizə. Yəni, sən haqsan, sən sufiyə qarşıdan mübarizə aparmalısan. İndi adlarını çəkmir, hamısı deyir ki, türklər, sufilər deyəndir, hənəflər bizim deyir, sünni qardaşlarımızdır, deyir. Amma biz, deyir, siz düşmənimizsiniz. Sufi, xavari, zeydi, hamısı, de zeydilər, Yəməndə hücumləmədilər əhlüsünlə tərəfə. Zeydilər də şeylərin bir qulu. Demək istədiyim nədir? Demək istədiyim odur ki, bütün ölkələrdə heç biri bir-birinə problemi yoxdur. Qardaş kimidir, bidət əhli daxil, bidət əhli nə problemi olacaq? Hamısının problemi sələflər nədir? Hə, bu sələf firqədir. Bu sələf firqədir, partiyada deyil. Bu sələf nədir? İslamın özü. Məzhəbdir? Yox. Bir misal demişdim mən. O misalı təkrarlayıram, yeridir. Elə bil ki, bu ağ kağızdır. Ağ kağızdır. Yəni, İslam. Ağ abbaq. Heç nə yoxdur. Məzhəb, təfriqə. İslam. Əhlüsünnənin özüdür. Yəni, əhlüsünnə nədir? Sünnət əhli. Yəni, İslam nədir ki? Bidət əhlidir. İslam odur ki, Allah Rasulü Quranda bir dənə mənə ayə gətir ki, Yə əyyuhəlləzinə əmənu, atiyunullah və atiyun rasul. Ey iman edənlər, Allaha və Rasuluna tabi olun, əmrindən başqa bir əmir gəlsin. Bütün ailələr Allah və Rasuluna itaətə əmrləyir. Sünnəti tabiçiliyi vacibdir. Allah Azəvə Cəllə buyurur, Qul in kuntum tuhibbun Allah. Ey Muhammed, de ki, əgər siz Allahı sevirsinizsə, fəttəbi'uni, yuhbibkumullah və yəfirləkum cünubəkum. Mənə tabi olun sünnətimə ki, Allah sizi sevsin və sizi bağışlasın. Ayələr var ki, Quranda Məsəl və ilə axır. Yəni, ayələr çoxdur, ehtiyac çoxdur bir-biri gətirməyə. Muhammed surəsində, Nisa, Məidə və ilə axır. Məsələn, İslamı bir vərəyə, ağ vərəyə bənzətsək, ağ bax. Və sonra bir məsəb çıxır, məsələn, buranı rənglədim qara, göy, yaşıl, vərəyi rənglədim və qırağda bir dənə yeri rəngləmədim. Saxladım, o da nədir? Ağ. İndi mən sənə desəm ki, bu ağ, yəni rəng olaraq soruşsam, təbii ki, deyəsən ki, bunu ağ boyamısam. Ağlaması nə? Amma bunu mən rəngləməmişəm. Bu, vərəyin özüdür. Fəqət, niyə ayrıca ağ rəng kimi görünür? Başqa rənglər qırağında olduğuna görə. Bu, İslamdır. Əhl-i sünnədir. Rasul sallallahu aleyhi və sələmin sünnətidir. Allahın dinidir. Rasulun şəriəti. Başqa məzhəblər çıxıb, rənglər, o məzhəblərin müqabilində əhl-i sünnə, İslam da bir məzhəb kimi görünür. Yoxsa, əhl-i sünnə məzhəb deyil. İstəyirsən dinən İslam, əhl-i Quran, əhl-i hədis, əhl-i əsər, əhl-i sünnə, əhl-i cəma'a, əhl-i sünnə və cəma'a, sünni, taifətün mənsura, quraba, sələfi, firqatun naciyə, nə istəyirsən dinən. Yetər ki, Quran və sünnədə gələn ləfslər dinən. Yəni, özündən ləfs bidət artırmada, aydındır. Məsəb deyil, istəyirsən indidən ömrünün axırına can, kim səndən soruşsa dinən ki, mən taifətün mənsuradanam. Allah Rasulunun hədisindən gəlir bu. Bu məsəb deyil, bu İslamın özüdür. Ona görə fikir ver, heç bir firqə bir-birinə işi yoxdur. Hamısının işi bizi nədir? Bu, özən böyük dəlildir aqil insan üçün. Quran ən gözəl, məsələn, olur, elə insanlar var, məsələn, qardaş deyən kimi, məsələn, elə insan var, araşdırmağa imkanı yoxdur. Və sual verir ki, yaxşı, sən belə danışırsan, o da belə danışır. Bəs mən nə bilim, haqq nədir? Bu cür adamlara ən gözəl nəsiyyət budur. Nə məni dinlə, dinləmə məni. Dinləmə məni, nə də onu dinlə. Fəqət, bax, hər iki, belə deyir, demir, məsəb,
Hər iki məsəbin halına bax. Tohid məsələsində. Tohid. Yalnız tohid. Dinin əsası. Dinin əsasından kənara çıxma. Hansı ki, 13 il Allah Rasuluna dəvətləyib. Lə iləhə illallah. Quranın üstə biri bundan danışır. Hə? Və oxu Quranı. Demirsən məsəb. İki məsəbə bax halına. Tohid və şirk məsələləri necədir? Bunda bax, bunda. Oxu Quranı. Qutaranda gəlib deyərsən. Fikrin nədir? Elə bir adam tapmazsan ki, tövbə eləməsin Allahın izni ilə. Yəni, həqiqətən, doğrudan da istək olsa, yəni, fəqət çaşıb qalıb, amma istəyir. Heç nəyə qulaq asmasın. Otursun, bir dən Quran tərcüməsini oxusun. Çünki, vallahi, Quran elə xitab eləyir sənə, birbaşa qəlbivə. Elə xitab eləyir ki, bir dəfə oturmuşam bir yerdə, bir məsciddir, biri götürdü Quranı tərcümə edir. Oturdu və oturanda, bilmem, oturanda ya Quranı açanda fərqi yoxdur. Yəni, dedi ki, ya Ali. Biraz da yaxşı var idi. İndi adam birbaşa deyə bilmir. Mən də lafqında uşaq. Bir şey deyərəm, biraz uşaq olanda deyir ki, uşaq mənə ağıl verir. Biraz təkəbbürlü oluraq. Dedim ki, dayı, cin surası 18-ci ayə. Bir dənə bu ayəni oxu da. Elə belə dedim ki, bir dənə bu ayəni oxu da. Sən dedin ki, ya Ali. Asdı ki, Allahdan qeyrisini çağırma. Allahdan qeyrisini dua. O, doğrudan edir. Mən niyə dedim bunu? Buna çatdı o saat. O saat buna çatdı. Həmin gündən sonra o əməlini tərk elədi. Bilmir. Yəni, demək istəyirəm, əxi, Quran sənə kifayətdir. Nəyə demək istəyirəm? İnsan Quranı oxuyanda, əxi, ona çatır ki, İslamın ruhu, İslamın əsası, təməli, qayəsi, məqsədi, cənnətin açarı və nicat gəmisi tohiddir. Lə iləh illallah, o ona çatır. O bilir ki, İslamın ruhu budur. Niyə görə? Ocaq Nicad deyir ki, insanlar deyir, imamət üçün yaranıb. Quran deyir ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Fərqə bax, məsəb nə məsəb? Demirlər məsəb. Fərqə bax, əhlüsün nə ilə bunlar arasında. Bir məsəb deyir ki, biz imamətə görə yaranmışıq. Çünki kainətin deyir, yaranma məqsədi budur. Hətta hədislər deyirlər ki, ey Muhammed, sən olmasaydın, kainətə əl olmasaydı, səni yaratmazdın. Fatıma olmasaydı iki bizi. Bir məsəbin fikrinə bax. Amma Qurana bax. Hədis gətirirlər ki, ey Muhammed, sən olmasan mən kainəti yaratmazdım, Əli olmasaydın, səni yaratmazdın. Fatıma olmasaydı, sizin iki bizi də. Belə hədislər var kitablarında. Ya Allah. Hə, avuz billər. Videoda da var. Nəysə, ora girmirəm. Amma Quran nə deyir? Quran deyir ki, وَمَا خَلَقْتُ الْكِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُ Məsələn, həmin insan açır Quranı oxuyur. Birinci, öyrənir ki, وَمَا خَلَقْتُ الْكِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən insanları və cinləri yalnız və yalnız mənə ibadət üçün xəliq etdim. Deməli, buna nə girdi beyninə? Təşəvvallah. Yox. Allaha ibadət. Yox. Dəqiq. Məxluqatın, insanların yaradılış qayəsi lə iləhə illallah tohidə qulluqdur. Çatdı buna? Çatdı. İki. Oxuyur Quranı, ayələr oxuyur. وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ اُمَّتٍ رَسُولًا اَنِ عَبُدُ اللّٰهُ وَشْتَنِ بُطَّعُودُ Biz hər bir qövmə, hər bir tayfaya Allaha ibadət edin və tağutlardan, şəriklərdən çəkinin deyə rəsullar göndərdi. Buna çatdı ki, bütün peyğəmbərlərin dəvətinin əsası, ruhu nə olub? Lə iləhə illallah. Ayələr oxuyur ki, Quran, Tövrat, İncil nəyə görə nazil olub? Tövhidə görə. Ayələr oxuyur ki, cənnətin açarı, nicat gəmisi, mən də Lord illədirəm də, yəni ayələr var Quranda, tohiddir. Lə ilə illallah. Yəni, qiyamət günü insan bununla nicat tapacaq. Deməli, buna oxuyur, buna artıq nə çatır? Biz yalnız buna görə yaşayırıq. Amma indi gəl, əxi, bu məsəbdə böyüyən bir dənə uşağı götür. O, məsələn, bu ailədə böyüyüb, bu abahalana böyüyüb, gəlib 20-25 yaşı var, Bir dənə otursun, deyilsin ki, ona bir dənə mövzu at, söhbət elə, bir dənə mövzuların dinlə onun. Haçan tohiddən da. Əxi, mən demək istədiyim nədir? Ona qədər eşitsəz və ya oxusaz ki, əhlüsünnədən hansısa alim deyirsə ki, ümumiyyətlə, şiə məhzəbinin İslamla əlaqəsi yoxdur. Əhlüsünnədən alimlər var ki, o Peyğəmbərin hədisləri var 72 firqə. Şiə məhzəbini 72 firqədən saymır. Sonundan saymır. Bilsən, niyə qora? Buna qora. Qardaş, İslamın ruhu budur.
Bu məzhəbin İslamla əlaqəsi yoxdur. Tövhidlə əlaqəsi yoxdur, yaxından uzaqdan. 72-yə girmir bu adam, bu məzhəb. Gör, əxi, bunu, əxi, bunlar elə-belə demirlər, ha? Bunu Quran deyir sənə. Şəxsən mən özüm buraydayam. Şəxsən mən özüm burayı üstün görürəm. Ki, rafisi də 72 firqədən heç qiblə əhli sayılmır. Baxma ki, qibləyə yönəlib namaz qılsalar da. Çünki onların İslamın əsası tövhidlə heç bir əlaqələri yoxdur. Heç bir. Ona görə, qardaş, sən bu məsələləri qoymuşsan, onu bir Allah deyirəm. Telefon bağlanmışdı, şey gəldi, zəng gəldi mənə. Zəng gəldi ki, ilk zəngdir. Dublikatını, şey, ilk zəng gəlib ki, qardaş, salamu aleykum, xoş gəlmişsən, qutardı. Qardaş, burada yığışmışıq, bir dənə sual var. Nədir sual? Onlar verir sualı. Qardaş, onlar deyir, qardaş mənə deyir. Əhlüsünə kitablarında özüm də başa düşmədim ki, Ömər ibn Xattab nəsə deyib. Dedim, ala, o da təzə gəlmişəm. Dedim, saxla bunu. Qiyamət günü Allah səndən Öməri soruşacaq, yoxsa məni Ömərlə imtihan edəcək. Get özü günahla, nə gündəsən. Dedim, onlara dinəm bunu. Yəni, tohid məsələsində. Allah subhanət hala öz haqqını soruşacaq səndən. Hər kəsdən qaba, demirsə, əhl-i beyt haqqı. Əhl-i beytin haqqını yedilər. Da belə, onların dilinə danışırıq da. Allah subhanət hala öz haqqını soruşacaq. Hər kəsdən qaba, hər şeydən qaba. Bir də ki, məsələn, misal deyək. Hətta arada mən deyirəm. Məsələn, deyirlər ki, Muaviyyə əlinə müharibə edib. İndi onların mən şeyinə gedirəm də, onların ağıllarına gedirəm. Muaviyyə Allah şərif qoşub. Tarixdə bir şeyə gətirsin ki, Muaviyyə Allah şərif. Yəni, İslamı qəbul edəndən sonra Allah şərif qoşduğuna dair. Allahdan qeyrisinə, qurban kəsdiyinə, Allahdan qeyrisinə, and istiyinə, Allahdan qeyrisinə, nəzir dediyinə, gedib Peyğəmbərin qəbrini tavaf etdiyinə dair bir dənə dəlil gətirsin. Ya əlini, ya Muaviyyənin. Heç bir şey yoxdur. Onların əllərində dəlil odur ki, əlinə müharibə edib günahkardır. Bunların ağlına gedirəm. Tutaq ki, əli Muaviyyə günahkardır. Hə? Allah subhanət alanın rəhmətindən kənardadır, yoxsa ehtimal var ki, bağışlanacaq. Təbii ki, ehtimal var. Mən bunların şeyinə danışıram, amma iddiasına danışıram. Quranda aylar var ki, Allah subhanət alanın yalnız və yalnız şirki bağışlamayacaq. O, Allahın rəhmətinin içindədir. Sən yox. Sən özündən danış. Sən çünki müşriksən. Aydındır. Bunlar var, əxi. Bunlar bilsən bu şeylər niyə düşünürsün? Bunlara bu maraqlı deyil. Bunlar bir dənə bir şey bilirlər. Kim əhl-i beyt qoyublar. Əhl-i beyt deyil, məsələn, əhl-i beytlə əlaqəsi yoxdur. Fəqət bundan danışıb, əhl-i beytin şirklə nə əlaqəsi var? Ona qədər deyirəm, öz kitablarından səhih saydıqları bir də hədis gətirsinlər. Bugün qəbrin ətrafında etdiklərini əhl-i beyt edib. İxlasla.com saytı tərəfindən təqdim olundu.